ARBTV-nin İlgizlə izlə verilişinə müraciət edən Şahin Alamirzəyev, ifaçı Vəfa Şərifovanın Anam olsaydı mahnısının sözlərinin ona məxsus olduğunu bildirib. Mənə anamın öldüyünü demişdilər. Uşaq vaxt həbsxanaya düşdüm. Orada olanda anama bir şiiri həsr etdim. 27 ildən sonra anam həmin şiiri özü oxudu. Ona dedim ki, bu şiiri sənə həsr etmişdim. O zaman elə bilirdim, sən yoxsan. Şiirin adı Ürək Yarasıdır. 8 ildir ki, anamı tapmışam. Sözlərin müəllifi olduğunu iddia edən Mehman Dərviş adlı şəxslə əlaqə saxladım. Görüşəcəkdik. Yoxa çıxdı, telefonlarına zəng çatmır. Bu məsələdə Vəfa xanımdan heç bir şikayətim yoxdur. Müğənni Vəfa Şərifova isə bu məsələdən xəbərsiz olduğunu və sözlərin Mehman Dərvişə aid olduğunu bilərək bu ifanı səsləndirdiyini deyib.